لا إله إلا الله لا إله إلا الله لا إله إلا الله. Xüsusi insanlar qrupunun səhlənkarlığı. Kufə şəhərinin daxilinə qayıdaq. Übeydullah İbn Ziyad Kufənin qəbilə başçılarına "Gedin, xalqı müslimin ətrafından dağıdın, yoxsa evinizi yıxaram." dedikdə nə üçün ona itayət göstərdilər? Axı qəbilə başçılarının hamısı Əməvi deyildilər. Bəni Üməyyə qəbiləsindən deyildilər və Şamdan gəlməmişdilər. Onların bəziləri İmam Hüseynə məktub yazanlardan idilər. Onlardan biri Şəbəs İbn Rəbi idi. O, İmam Hüseynə məktub yazıb onu Kufəyə dəvət etmişdi. O, Übeydullah, gedin xalqı müslimin ətrafından dağıdın deyəndə, önə çıxıb Kufə əhalisini təhdid etməyə, tamahlandırmağa və qorxutmağa başlayan şəxslərdən idi. Nə üçün bunu etdilər? Əgər Şəbəs İbn Rəbi kimilər həssas, bir anda İbn Ziyaddan qorxmaq əvəzinə Allahdan qorxsaydılar, tarix dəyişərdi. Tutaq ki, adi adamlar dağıldılar. Bəs müslimin ətrafında olan mömin xüsusi insanlar nə üçün ondan əl çəkdilər? Onların arasında yaxşı və görkəmli şəxslər vardı. Bəziləri sonradan Kərbalada şəhid oldular. Amma burada səhvə yol verdilər. Sözsüz ki, Kərbəlada şəhid olanların səhvlərinin ödənci verildi. Onların barəsində danışmırıq. Adlarını da çəkmirik. Lakin xüsusi insanların bəziləri Kərbəlaya da gedə bilmədilər. Bu onlara nəsib olmadı. Düzdür, sonradan Təvvabin kimi mübarizə aparmağa məcbur oldular. Amma nə faydası? İmam Hüseyn öldürüləndən, Peyğəmbərin övladı əldən gedəndən, faciə baş verəndən, tarixin hərəkatı enişə doğru başlayandan sonra daha nə faydası? Odur ki, tarixdə Təvvabin qrupunun sayı Kərbəla şəhidlərinin sayından bir neçə dəfə artıqdır. Kərbəla şəhidlərinin hamısı bir gündə öldürüldü. Tövbə edənlər də bir gündə öldürüldülər. Amma tövbə edənlərin tarixdəki rolu Kərbəla şəhidlərinin rolunun mində biri qədər də deyil. Ona görə ki, öz zamanında gəlmədilər, işi öz vaxtında görmədilər, gec qərar verdilər və gec seçim etdilər. Nə üçün imamın nümayəndəsi olduğunu bildiyiniz Müslim İbn Əqili yalqız qoydunuz? Gəlmişdi, onunla biyyət etmişdiniz, onu qəbul etmişdiniz. Adilərlə işim yoxdur. Mən xüsusi insanları deyirəm. Nə üçün axşamüstü və axşam olanda Müslimi yalqız qoydunuz? Və o, Tuənin evinə sığındı. Əgər xüsusi insanlar Müslimi yalqız qoymasaydılar və misal üçün say 100 nəfərə çatsaydı, o 100 nəfər Müslimin ətrafını tutardı. Birinin evi qərargah seçilərdi, dayanıb müdafiə olunardılar. Müslim tək olsa da onu tutmaq bir neçə saat çəkdi. İbn Ziyadın əskərləri bir neçə dəfə hücum etdilər. Müslim tək başına hamısını geriyə oturtdu. Əgər 100 nəfər onunla olsaydı, məyər tuta bilərdilər? Əlavə insanlar da ətrafına toplaşardı. Deməli, bu mərhələdə xüsusi insanlar qrupu səhlənkarlıq eləyib, Müslimin yanına gəlmədilər.